Salam Qasımməli. Nəhayət ki, bizə də bir vaxt ayırdınız buraya, biz sizin kanalınızı izləyirik. İşlərimiz çox iyidir. Salam, salam. Necəsiz Qasım bəy? Buyurun. Ümumi girişidir. 5-6 maşın saxlamağa baxdıq. Örtülüb kapalı yerdir. Bəli. Bura bizim Bakı'nın donasıdır. Bura yay matkarıdır orada da. Bəli. Qalın ilk olaraq sizi bağla. Bağla. Bəli, olar. Balaca bir sanitar qovşağıdır, həyətdə yaradır. Gözəl. Qəşək, bir dənə Vüsal bəy, baxın hələ buranın yaşıllığına, çəmənliyə baxın. Gözəl, gözəl. Bu üzüm ağaçlarıdır, bu yarpaqlarından ağ üzümdən əkmişik, dolma. Hə, dolma pişirmək üçün ağ üzümə üstünlük vermişsiniz. Buna üstünlük vermişik, bəli. Aydındır, gözəl, gözəl. Ay, maşallah. Vüsal bəy, gəlin incir ağaçlarıdır. Burada meyvə ağaçları, bunların hamısına. Qasım bəy, burada neçə sot torpaq sayəsidir? Demək, 23 sota yaxın burada torpaq. Bəli. 23 sot. 23 sot. Bunun içindədir. Əla. Rəsmi sənətləri. Gözəl, gözəl. Ona biz qayıdacaq hələm. Burada, Vüsal, burada. Burada, məsələn, bir balaca bir şöyle xış vardır. Bu saxlamışıq. Bizdə kimsə qismət olsa saxlaya bilər. Bəli. Əla. Ancaq ağaclardır. Gözəlliyə bax. Mən tamaşaçıların əvəzinə də dadına baxım. Baxın, bax. Gözəl. Əla. Bu xar tutdu. Buna da dadına baxa bilərsiniz. Var, buyurun, bu xar tutdu, amma ehtiyatlı olun əlinizdən. Bu yayılır. Bəli. Bu da əncir ağacıdır. Bu da başqa bir növüdür. Başlayır dəyməyə. Bəli, bax, görürsünüz. Bəli, bəli. Yetişibdir. Bir əncirimiz. Burada, vallahi elə bir ki, rayonda meyvə ağaçları var. Armuddur, heyvadır. Göyçaydan gətirib, o vaxt ağsaqqal gətirib. Nar ağaçları var. Var. Aha. Bu meyvə. Mən bir gözəlliyə baxın buranın, bir çəmənliyə baxın. Evet, adamın ruhu dincəlir. Buranın təbiəti, buranın havası. Gözəl, gözəl. Ha, buradan dənizə də yaxındır. Məsafə yaxındır. Çox yaxındır. Nar ağaçları var. Hamısı Göyçaydan gətirilmişdir. Qəşəng, qəşəng. Buyurun, gəlin, gəlin. Qasım bəy, mən belə başa düşürəm, bu torpaq gətirilmə torpaq. Torpaq qara torpaqdır, bəli. Bəli. Torpaq gətirilib bura. Buranın çəmənliyinə baxın. Həmin üzümlük, ağ üzümlük. Ağ üzüm, gözəl. Ağ üzüm, bəli, əncir ağacı. Gəlin buradan, gəlin. Gəlin, zəhmət olmasa.
Maşallah, hiss olunur ki, aksakal can koyup burada. Ha. Burada her, burada yaşlılığa bak ne. Burada hancır ağaç aldı. Burada de kur. Saklamalı. Onun yakın nevelleri geldi. Nevalar, aksakalın nevalları bak. Böyle, burada böyle. Bir burada bir balaca itler var. Onları saklıyorlar, oynuyorlar. Böyle. Ya buyurun, gelin, gelin. Burada da uşaklar için böyle bir... Ne güzel. Şerahat yaratılır. Eyvallah, eyvallah. Aksakalın nevaları burada oynuyorlar. Ay burada maşallah. Böyle bir balaca bir şey yaratılır. Burada da bu valideynler oturup uşaklara nezaret ediyorlar, bak burada. Eyvallah. Burada böyle... Ha. Keşek gül çamanı. Bazen hoş duyuruyor biz, sürekli. Bizim ya da indi, çabaktı, böyle bir şeyler burada hazırlanır. Eyvallah. Buranın da hususi bir... Ne güzel mekan var burada. Burada da hususi bir yeri var. Bəli, bəli. İzleyiciler buna yukarı, 100% kıymet verecekler. Bura ayrıdır. Burada mesela bağın en yaraşığı burada. Mesela mangal zonası. Mangal zonası. Evet, bu da üstü örtülüdür. Burada oturuklar, üstü buna da üstü bağlıdır. Ya bu ne güzel balıklardır. Ay maşallah. Aksakalın havaların buyurlar. Söhbətgah. Söhbətgah, bəli. Bəli. Bu söhbətgahın da aşağısında burada da su quyusudur. Baxın, sən bu yana bunun o ümumi o gələn suya aidiyyəti yoxdur. Bura su quyusu. Yəni yani bütün bu yaşıllıq buradan sulanır. Buradan istifadə olunur. Əla, buradan əla. İstifadə olunur. Bunun üstü də söhbətgah. Mən burada belə bir kanat görürəm. Bura Asakbal bunu o vaxt pandemiya dövrü. Aha. Nəvələr üçün yaradıb bunu. O vaxt pandemiya dövrü. Bəli. Hamı burada olurdu. Yəni bu Tarzan kad- Buradan aşağı gedir. Bəli, bəli. Yığılı bir də qayıdır. Necədir? Yaxşı. Əla.
Nə qədər üçündür bu? Gözəl. Mən birinci dəfədir bağda belə bir şey gördüm. Bəli, bəli, çox gözəldir bu. Gedir aşağı. Əla. 12 metr belə uzunluğudur. 12 metrdən çox olar. Çox olar. Çox olar. Sonra. Bugün canım bu söhbət çağa. Misal ver, dur. Bəli. Burada, məsələn, görəmiyiz olanı, məsələn, burada oturub, qapalı bir yerdir. Bəli, üstü örtülüb, amma hava oynayan yerdir. Hava oynayan yerdir. Hava oynayan yerdir. Bəli. Burada da çox ad günləri. Tədbirlər keçirilir. Tədbirlər olur. Bəli, bəli. Yerləncək də var. Yerləncək də var. Yay üçün yerləncək. Sonra burada da... Aha, televizor. Yay üçün oturub. Bəli. Buradan televizorə baxırsan. Sonra belə bir mətbəx var duranı. Bəli. Buradan da evin mətbəx hissəsinə də bir giriş var. Arxada bir mətbəx hissəsi yaradılıbdır. Evin arxasında. Nə üçün? Orada qışa hazırlıq kompotdur, varinyadır, belə bir şeylər, kiçik bir şey yaradılıb. Paltar sərməkdir, belə bir şeyləri orada yaradılıb. Ha, bildim, gözəl, gözəl. Çay təşkil eləyəcəkdir. Çox gözəlcədir, asaqqal. Yəni ki, ev hündürdədir. Bəli, bəli. Torpaq bax aşağıdadır. Bax aşağıdadır, ev hündürdədir. Buradan da ümumi bax. Müxtəlif meyvə ağaclarıdır. Çox gözəl. Tutdur, güllərdir, alça ağacıdır. Əla, əla. Cilalardır, işlədir, hamısı var. Əla, gözəl. Maşallah, nə gözəl güllər var. Geniş, gəzək, gözəl güllərdə. Skamekəyə baxın. Kişisi qulluq olunur bunlara, misal bəl. Bunlara kişisi qulluq olunur, güllərə, yaşıllığa. Hə, buyurun, gəlin. Buranın da tanış edeyim, misal bəl.
Bəli. Canım Basiyeylə də siz danış edin. Buyurun. Möhtəşəm. Müsal bəy, buranın uzunluğu 9'un 4'ə. Gözəl. 4'ə dərinliyi 1.80. Böyle baxdaq. Burada. Basiyyindən çıxdım burada. Ve burada. Sıraat eləmək. Bəli, bəli, bəli. Kamer qatı da var burada. Aqsaqqal çox gözəl fikirləşir hər şey. Bəli, bəli, bəli. Çox zövqli insandır. Sonra buradan da gəldik burada. Sıraat evimiz var. Bəli. Yay üçün var, dincəlməyə. Burada da belə bir gözəllik var, oradan yay üçün. Ay, maşallah. Bura zaldır. Nə qəşən sərindir. Bura zaldır. Bura, bura da məhbəqdir. Soyducudur. Burada qab yuanı. Sən burada paltar yuanı. Eyni zamanda. Bəli. Bəli, güzəl. Burada, buradan, buranın da xüsusi bir mənzərəsi var. Nə gözəl, nə gözəl mənzərəsi var. Sən çay içib buradan, buranın belə bir mənzərəsi var. Əla. Hüsar bəy, burada sanitar qovşandı. Burada. Yəni, hovuzdan çıxıb, gəlib duş almaq. Hovuzdan çıxıb, bəli, gəldim burada istirahat elədim, tamamlandım. Bəli. Burada zaldır. Əla. Burada zaldır, burada televizyirdir. Buradan da ümumi kameralar buradan mərkəzləşdirilir. Buradan müşahidə edirsən. Bəli. Evin girişidir, çıxışıdır, yuxarı hissəsidir. Ümumi buradan müşahidə edirsən. Tamam, burada da, burada bir kiçik bir yataq otağımız var. Buyurub baxa bilərsiniz. Buyur. Gözəl, gözəl. Hə, burada uşaq üçün detski rahatdır. Bəli. Təzə kondisionerdir bunlar. Yəcə kondisionerdir, təzə kondisioner. Bax, belə. Burada da belə bir oturursan mənzərə belə adamın ruhu dincəlir. Bəli. Bizim Aqsaqqal bu hamısını düşünüb, hamısını proqramlı şəkildə edib bunların hamısını. Wi-Fi, hər bir şey. Wi-Fi, telefonu, bu qapı, kamerası. Gözəl, lazımdır. Bəli, bəli, bəli. Bura. Ay, maşallah.
Buna bizim zalımızdı, zaldı. Konak otağı. Konak otağı, ha. Güzel, güzel. Bazen bu birinci mertebede yatak otağı olmuyor. Ama burada bizde 4 tane yatak otağı. Eyvallah. Yerde şey, park etti bu gördüğünüz şimdi. Evet. Buyurun canım, bura bir yatak otağımızdı. Manzarası. Heyetin kabak şişesine bakıyor. Heyetin kabak şişesidir, bəli. Bu ise? Bura bahseyin zonası. Eyvallah, güzel. Gəlin Musa bəy, bu ikinci yataq otağı. Bəli. Bundan da. Bəli, o basen zonasına baxır. Əla. Bu da şkafı, hər bir otaqda konsili. Əla. Burası mətbəxtdir. Güzel. Hə, bu navesin altındakı yer. Navesin altındakı, hə, deyil, burada. Buradan orada çıxış var. Hə, buradan da ora çıxış bəli var. Baxa bilərsiniz. Əla, əla. Burada da kondisionerdir. Ümumi buranı soydu. Birinci mərtəbəni soydu. 120 kvadrat kondisionerdir. Əla. Maşallah, zal çox işıqlı otaqdır. Burada yataq otaqdır. Bu üçüncü yataq otaqdır. Bəli, burada yataq otaqdır. Əla. Bu da basen zonasına bak. Bəli, basen zonasına bak. Buranın da öz kondisioneri var. Buranın da öz kondisioneri, hər birinin öz kondisioneri var. Yala. Demək, Hüseyin var, burada dördüncü yataq otağıdır. Ama burada əlavə beşlər yığıldığına bilik görə. Bilik, aydın. Yani aydın bu evin. Bura bir santim qovşağıdır. Aşağı hissədə iki dənə santim qovşağı var. Bu da ikinci sanitar qovşağıdır. Vay maşallah. Burası isə pilləkanın altıdır, Kaladovka indi müxtəlif əşyalar var burada. İlk kəsə ikinci mərtəbəyə. Bəli, bəli, buyurun. Hüseyin bəy, burada da belə bir mənzərədir, bax, gözəl. Çox gözəl. Bax, burada. Ay, maşallah. Burada da bir istirahat zonası da deyəkdir, belə bir yaradılıbdır, plyartnədir. Bəli. Ay, maşallah. Sonra Hüseyin bəy, burada belə bir barımız var. Müxtəlif istikilərdir burada. Soyducudur. Soyducu da var. Bəli, burada, yani burada qadınlar məclis olanda aşağıda. Qadınlar aşağıda olur. Burada kişilər yuxarıda, burada istirahat üçün müxtəlif istikilərdir. Lazımdır, lazımdır. Adamın ruhu dincəlir. Gözəl. Qadınlar üçün belə bir şey yaratmışıq. Sonra can. Deyəsən, aqsaqqal bilərdə oynamağı xoşlayır. Bəli, bəli, aqsaqqalın hobisidir. Xoşlayır. Ay, maşallah. Əla. Hüseyin bəy, burada bir yataq otağıdır. Əla. Kondisioneridir. Deməli, yuxarıda iki dənə yataq otağıdır. İki dənə yataq otağıdır, bəli, bəli. Burada bir yataq otağıdır.
Güzel. Güzel. Burada bir manzarası, bir hayata bakır. Evet. Orada bizde sanitar boşalır. Bak burada da sanitar boşalır, burada da. Evet. Güzel bir terasımız var. Güzel bir kesim, gördüm canım. Evet. Bak böyle bir manzarası var. Ay maşallah. Buradan da ha. Yaşıllık. Burada da aksakal böyle bir şey yaradı. Manzara. Güzel. Sol bay burada bak hayatın gündürde tikilisi yani bu aksakal onu özü için daha sırf buranı sen satmak maksadıyla yok da özü için tikilip ben yani bak böyle bunu ev hayatın görün ne kadar gündürüklerdir. Asım Bey. Buyurun. Bu ev neçənci ildə tikintiyə başlanıb və işlər bitib? 2017-ci ildə təməli qoyulubdu. 2019-da bax gördüyünüz kimi tikilib başa çatıb. Yəni burada yəni ən keyfiyyətli materiallardan istifadə olunub. Ən yüksək yəni özümüz üçün də burada. Bəli, özümüz üçün satmaq məqsədi ilə olmur. Hündürlüyüdür burada hamısı kaldırılıbdır, burada işler gedibdir. Qasım Bey, ev tam monolitdir. Bəli, bəli, tam monolitdir. Ev kolonlarla dikilibdir. Bu birinci mərtəbə, ikinci mərtəbə arası monolitdir. Monolit. Monolitdir, bəli. Bəli. Monolit. Ümumilikdə neçə dənə kondisioner var bu evdə? Müşər bəy, ümumilikdə 8 kondisionerdir. Evin içində 8 kondisioner var. Onlar da qalır. Əşyalar necə? Əşyaların gördüyünüz kimi hamısı qalır. Qalır. Yəqin şəxsi əşyalardan başqa. Şəxsi əşyalardan başqa nə varsa hər şey qalır. Nə varsa gördüyünüz kimi qalır. 4 qalır soyuducudur. 4 dənə soyuducu, bəli. Neçə dənə paltar yuyan maşını? Paltar yuyan 3 dənə paltar yuyandır. Qabyan 2 dənə qabyan maşındır. Bəli. Marazilka var. Var onlar. Bəli, bəli. Sonra da gördüyünüz və gördüyünüz bütün bu əşyalar hamısı nə var, hə, bu hamısı qalır. Onu da əlavə edim ki, 8 dənə də televizor var. Ay maşallah. Onlar da qalır. Gözəl. Qalır. Alan adam da burada, yəni hazır bir bağ evidir. Bəli. Yəni udur. Alan adam buranı udur. Məncə də. Yəni uduzmur ki, yəni udur. Bəli, bura yəni çox gözəl proyekti də var. Yəni ev təzə evdir. Təzə evdir. 2019-da tikilibdir. Bayaq qeyd eləmişəm dediyim kimi. Qasım bəy. Bəli, bəli. Evin kommunalı haqqında da məlumat verərdiniz bizə. Vüsal bəy, evin kommunalı haqqında
Bak gaz da, su da, ışık da, her birinin ayrı ayrı şortçukları var, tam resmi, internette, ha, her bir şeyle təhsiz olunur. Evet. Bu su kuyusudur, bak, bu, yani oraya aidiyatı yoktur. Bu, saygaçsız bir şeydir, bak, buraların yaşlılığın hamısının bundan istifadə edilir. Güzel. Su kuyusundan. Qasım Bey. Bəli, bəli, buyurun. Bir de kanalizasiya hakkında da bir məlumat verərdiniz. Kanalizasiya, Müsəl Bey, bak, buranın kanalizasiyası, bu, buradan kənarda septik yapılıb. Kənarda, yəni yol tərəfdə? Yol tərəfdə, burada, bəli, çox aralıdır. Septik, o, böyük bir septik yapılıbdır, oraya gedir. Yəni, burada il boyu yaşanılıb, yoxsa? Xeyr, xeyr, burada, yəni, yay mövsümündə burada yaşayış olur. Bağ evi kimi istifadə olur. Baxmayaraq ki, il boyu yaşamaq üçün nəzərdə tutulur, amma bağ evi kimi istifadə olur. İki dənə, onu da alabilirim, kombi sistemi var burada. Bəli. İki dənə kombi sistemi. Yəni burada yay üçün, yay mövsümü üçün nəzərdə. Bəli, bura yetərincə qara torpaq verilibdir. Ay maşallah. Burada gördüm, gübrə verilib, təbii gübrə verilib. Gördüyünüz bu gözəllik burada, yaşıllıq burada yaradılıbdır. Bəli. Yoxsa yəni qumlu yerdə bu gözəllik burada belansı bir efekt verebilir. Tamamıyla doğru. Qasım Bey, nəqliyyat haqqında da bizə məlumat verərdiniz. Nəqliyyat haqqında, Müsəl Bey, buradan yola yaxındır məsəfə. Buradan Azadlıq metrosuna marşrut var, 28 Mayıs stansiyasına marşrut var, Sumqayıta gedir. Sonra bu 1 kilometr yaxınlıqda dəmir yolu stansiyası vardır. Bəli, bəli, Görədir dəmir yolu stansiyası var. Wi-Fi-li qatarlar, sürət qatarı, Wi-Fi-li kondisioneri var, bəli. 20 Bakıxanova, 28 Maya, bəli. Sumqayıta. Sumqayıta, bəli. Xidmət göstərir. Çox yaxşıdır. Öz dəqiq vaxtla işləyir. Bəli. Gözəlliyə baxır. Qasım Bey. Bəli. Bu bağın sənədləri haqqında da bizə bir məlumat verərdiniz. Demək, Vüsal bəy, bağın sənədləri, bax, burada da hamısı, tam rəsmi. Torpağın çıxarışı ayrı, bəli. Evin çıxarışı ayrı, hamısı bəli. Tam rəsmi. Tam rəsmi, bəli, görə bilmək. Evin ümumi sahəsi bu, hamısı 155 var. Ümumi 23 sota yaxın. 23 sota yaxın, gözəl. Hamısı, bax, burada qeyd olunubdur, tam rəsmidir, sənədlər, çıxarış, kupça, hamısı. Var. Demək, Vüsal bəy, bugün kündə burada propiskada yani, qeydiyyatda olan adam yox. Kimsə alsa, yani öz birbaşa öz adına alqı satqıdan kesilə bilər. Yani sərbəst şəkildə. Əla. Qasım bəy. Bəli. İndi keçək əsas məsələyə. Buyurun. Hə, qiymət məsələsi. Buyurun, buyurun. Əvvəl yadıma gəlir ki, bu ev 600 min manata satışa çıxarılmışdı və siz bizə dediniz ki, bəs xüsusi endirim eləyəcəm. İndi bilmək istəyərdik. Yəni, Axsaqqal buranı indi neçəyə təklif eləyir? Müşad bəy, buranı bildiyiniz kimi 600 minə manata. Sonra endirim bəli. Elədik 580 min manat. Bəli. Yəni, bu, biraz, bu insanların alıcılıq vəziyyəti nəzərə almaq lazımdır. Bəli. 580, amma bugünkü gündə 520 min manata gördüyünüz bu evin içində əşyalar qalmaq şərti ilə nə görürsünüz? Bəli. Qalmaq şərti ilə 520 min manata təşrif edirik. Əla. Deməli, 23 sotda tam çıxarışlı tam, torpağı, evi, tam birlikdə, əşyalı, hər bir şey. Bəli, propiskada qeydiyyatda olan adam yoxdur. Xeyr, xeyr, yoxdur. Bəli. Kim alsa, yəni özü də öz adına kesidib, öz praktikaya. Gözəl. Güzel bəy. Bəli. Buyurun, buyurun bir dənə bura. Bəli. Bu təndirdə, mən bu, bu ev inşallah sizin kanalın vasitəsilə satılandan sonra, bəli. Bu iş baş tutandan sonra, mən söz verirəm ki, bu təndirdə bu quzu kababı, quzunu belə, daha belə bütöv. Bu burada alıcı ilə razılaşıb. Bəli. Yani burada bunu qeyd edəcəm. İnşallah. Söz veririm. İnşallah, inşallah. Bak, bak, buyurun, bak burada inşallah. Bunu biz birlikdə qeyd edəcəm. İnşallah.
Gözəl bağınız var. Çox xoşuma gəlir. Təşəkkür edirəm Qasım bəy. Allah ağsaqqala da uzun ömür versin. Çox sağ olun, təşəkkür edirik. Doğrudan da çox yaxşı şərait qurub və alıcıların da inanıram ki, xoşuna gələcək. Bəli, bəli, bəli. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Sizin kanalınızı biz izləyirik. Düşünürəm ki, sizin kanalınız vasitəsilə buranı müsbət əlin taparsa. Allah özü kömək olsun. Sağ olun. Oldu mənim, sağ olun. Videomuzu sona qədər izlədiyiniz üçün çox sağ olun. Əgər videomuzu bəyəndinizsə, kanala abunə olmağı və bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Gələn videolarda görüşərik.